Bismillahirrahmanirrahim. Və bihi nəstə'in və huvə xeyru nasirin və mu'in. Bizim bəhsimiz riya haqqında idi. Dedik ki, riya elə bir bəladır ki, elə bir xəstəlikdir ki, insan bəzən heç bilmir ki, o riya eləyir. O, öz əməllərini Allaha xatir deyil, başqasına xatir eləyir. Bəzən gizli qalır. Dedik ki, Peyğəmbər bunu oxşadıb, qaranlıq otaqda, qara daşın üstündə o qarışqanın ayaqlarına bənzədib. Ki, onu görmək olmur, o qədər gizlidir riya. Amma insan biraz fikirləşsə, görər ki, tapa bilər o riyanı. Bu Allaha xatir deyildi. Mənim bu işim, mənim bu salam verməyim hətta, mənim dua etməyim, hər hansı bir əməl Allaha xatir deyildi. Hz. Peyğəmbər buyurur, İnnəl mələk lə yəs'adu bi'amalil abd mubtəhicən bihi. فإذا سعد بحسناته يقول الله عز وجل اجعلوها في سجين إنه ليس إياي أراد بها. Deyir, bəzən olur ki, mələk insanın yaxşı əməllərini Allahın dərgahına qaldırar, sevinərək, xoşlayaraq qaldırar Allahın dərgahına ki, ilahi gətirmişəm sənin bəndən gözəl əməl eləyib. Amma Allah Teala onun cavabında buyurar ki, sən bunu siccində qərar ver. Siccin də elə bir yerdir ki, cəhənnəm əhlinin kitabıdır. Cəhənnəm əhlinin kitabıdır və cəhənnəm əhlinin əməlləri orada yazılır. Sən bunu siccində qərar ver. Çünki o mənə görə eləməyib. Bax, o qədər gizlidir ki, hətta mələk də bilməz ki, bunu Allaha xatir eləyib, yoxsa yox. İnsan bu barədə çox diqqətli olmalıdır. İmam Əli əleyhissalam buyurur, riyakarın 3 dənə əsas əlaməti var. Hər kimdə bu əlamət olsa, o bilsin ki, o riyakardır. 1. Yanşitu idara'an nas. İnsanların gözünün önündə fəal olur, həvəsli olur. Və yəksəl izə kənə vaxtə. Amma tək olanda, tənha olanda tənbəl olur. Və yuhibbu ən yuhmədə fi cəmi'i umurih. Bir xasiyyəti də budur ki, istəyir ki, bütün işlərində onu tərifləsinlər. Tərif istəyir. Bax, bu, riyakarın əsas əlamətlərindəndir. Bunun əksi ixlasdır. İnsan Allaha ixlaslı olur. İşlərini Allaha xatir görür. Hər bir şeydə Allahı fikirləşir. Şeyx Rəcəbəli Xəyyat bizim ən böyük ariflərimizdən biri olub. Həmişə mənbərdə deyərdi ki, din başqa din deyil. Elə bu mənbərlərdə deyilən dindir. Qanunlar həmən qanunlardır, Qur'an həmən Qur'andır, hədis həmən hədisdir. Siz heç də düşünməyin, bu başqa bir şeydir. Yox, din elə həmən dindir. Sadəcə biraz ixlas istəyir. O əməllər, bizim hər gün gördüyümüz əməllər, yaxşı əməllər təbii ki. Biraz ixlas istəyir. Biraz ixlas oldu, Allaha xatir niyyət oldu, bax, o əməllər insanda təsir buraxar. O əməllər insanı düzəldər. Allahın razılığını cəlb eləyər. Allah Teala buyurar ki, bu bəndə mənə görə iş görür, mən də onun işlərini yerinə yetirərəm. Kim Allahı unudub başqasına xatir iş görsə, Allah Teala buyurur ki, mən onu öz başına buraxaram. Amma kim Allaha təvəkkül eləsə işlərində, Allah Teala buyurur, dünya və axirət işlərində mən ona kifayət eləyərəm.
Allah Teala bizləri ixlaslı bəndələrdən qərar versin inşallah. Peyğəmbər və əhl-i beytinə salavat zikr edək.